Praqada Azərbaycan hakimiyyətinin xarici siyasətindəki sistematik korrupsiya əməllərini araşdıran Kürü bağlantısı filmi nümayiş etdirilib. Ötən il işıq üzü görən film One World Beynəlxalq İnsan Hüquqları Sənədli Film Festivalı çərçivəsində Çex tamaşaçılara təqdim edilib. Filmin protagonistlərindən olan keçmiş diplomat Arif Məmmədov nümayişdə iştirak edib və tamaşaçıların suallarını cavablandırıb. Bilirsiniz, birincisi bu yalnız Azərbaycan məsələsi deyil. Yəni, bunlar bilməlidir ki, bax, belə yollar var. Yəni, kiçik bir üz ölkə, 2001-ci ildə Avropa Şurasına daxil olan ölkə bu korrupsiya deməli, bu xəstəliyini, xərçəngini Pan Avropa İnstitutuna müdaxilə etməklə, yaymaqla qısa bir müddətdə bu ən böyük Pan Avropa Demokratiya İnstitutunu iflic vəziyyətinə gətirdi, qoydu. Kürü bağlantısı filmi Əliyev hökumətinin xarici siyasətdə kürü diplomatiyası, landramat kimi korrupsiya, çirkli pul yumu əməllərindən və bu yolla beynəlxalq təşkilatların Azərbaycandakı insan hüquqları pozuntularına göz yummasına nail olmasından bəhs edir. Filmin nümayişinə Çexiya paytaxtında məskunlaşan Azərbaycanlı icmasının üzvləri də qatılıb. Maraqlı bir film idi. Çünki burada daha maraqlı olan düşünürəm ki, xarici auditoriya üçün daha orada verilən məlumatlar idi. Çünki bu filmdə əks olunurdu ki, necə Azərbaycan hakimiyyəti çirkli pullarla Avropada olan siyasətçiləri ələ alaraq Azərbaycanda olan siyasi problemləri, siyasi məhbus problemini, o cümlədən ölkədə seçki saxtakarlığını və digər olan problemləri bu çirkli pullarla yumağa və öz imiclərini yaxşı göstərməyə çalışırdılar. 1999-cu ildə yaradılan və hər il baş tutan One World Festivalında bir qayda olaraq insan hüquqları mövzusunda sənədli filmlər nümayiş olunur. Bu baxımdan One World dünyada ən böyük insan hüquqları sənədli film festivalı hesab edilir. Praqadan Emil Bağırov, Amerikanın səsi üçün.